Belə bir 4 otaqlı ev kupçalı 66 min manatdan təklif olunur. Alıcılara da endirim olunacaq. Əlimyanlı qiymətlə satılır. Qaz sayğacı, işıq sayğacı buradadır. Kommunallar daimidir. Qazın, suyun, işığın fasiləsi olduğu mərkəz kanalizasiyanın fəaliyyət göstərdiyi bir ərazidir. Özü də hazır köçəş evdir. Mətbəx mebeli yığılıb, sanuzel aksesuarları yığılıb. Belə bir ev bugünkü gün əmlak bazarında bu qiymətə mümkün deyil, hörmətli izləyicilər, yoxdur. Siz ev axtarırsınızsa, əgər mütəmadi olaraq nəzarət eləyirsiniz, bu qiymətə 4 otaqlı ev mümkün deyil əmlak bazarında olsun. Sidilmə kombi vasitəsilə təchiz olunur. Aparat burada quraşdırılacaq, trapına kimi döşənilib, zirzəmisinə oradan keçid qoyulub. Buradan görünən deyil, bir 3 daş da aşağıdır hardasa. Deməli, hörmətli izləyicilər, Masazırda yerləşir 6 nömrəli məktəbin yaxınlığı, 569 nömrəli marşrut yolunun 150-200 metrliyində kupçalı evdir. Ev və torpaq kupçalıdır. Girişdə sağda mətbəx yerləşir, mətbəx mebeli yığılıb görürsüz. Pəncərəsi evin müsait sahəsinə baxır. Davam etdikdə burada yerləşir sanuzel. Evin və torpağın kupçası var, hörmətli izləyicilər. 66 min manatdan təklif olunur. Alıcılara da endirim olunacaq. O divarla, arxa divarla 1 metrdən çox məsafəsi var. Bura növbəti gördüyünüz ikinci yataq otağı. Çox əla qiymətdən təklif olunur. 66 min manatdan 4 otaqlı ev. Əmlak bazarında bu təklif mümkün deyil ki, ikinci belə bir təklif olsun. Bura evin zal hissəsi, zaldan bir yataq otağına da keçid var. Qiymət 66 mindir, alıcılara endirim olunacaq. Nömrəm 077 744 36 33. Sənədi kupça çıxarış tam mülkiyyətdir. Sağ olun hələlik.